həftə Azərbaycan 2-ci Qarabağ müharibəsindəki zəfərinin 2-ci ilini qeyd edib. Bu münasibətlə Prezident İlham Əliyev özünün dediyi kimi bəlkə də 10 dəfədən çox olduğu Şuşaya gedib və orada çıxış edib. Azərbaycan Prezidenti Qarabağ, Ermənistanla münasibətlər, Rus sülh məramları, hərbi büdcə kimi müxtəlif məsələlərə toxunub. Ermənistana ultimatum göndərən Əliyev deyib ki, əgər kimsə orada, istər iqtidar, istər müxalifət, istər hansısa xaricdən göndərilmiş, öyrədilmiş ünsür yenidən bizə qarşı hansısa bəd fikirdə olmaq fikrindədirsə, o bizim yumruğumuzu bir də görəcək. İlham Əliyev kimi nəzərdə tutduğunu açıqlamasa da, lap bu yaxınlarda Rus milyarderi Ruben Vardaryan Qarabağa köçüb. Onu Qarabağda özlərinin təbirincə dövlət naziri elan ediblər. 54 yaşlı Ruben Yerevanda doğulub, sonra Rusiyaya köçüb və orada varlanıb. Qarabağda çıxış edən Vardaryan deyib ki, dəyişikliklər etmək, təhlükəsizlik və inkişaf məsələlərini həll etmək üçün 900 gün vaxt var. Ermənistan mediası yazır ki, o, 2-ci Qarabağ müharibəsindən sonra Qarabağa göndərilmiş Rus sülh məramlarının vaxtına 3 il qalmasını ehtiva edib. Lakin Azərbaycan prezidenti Rus sülh məramlarının Qarabağda müvəqqəti yerləşdiyini deyib. Qarabağ bizim torpağımızdır. Orada yerləşən Rus sülh məramlar müvəqqəti yerləşiblər. 10 noyabr 20-ci ilin bəyanatında onların müddəti göstərilir. Və əgər kiməsə bel bağlayırlarsa, yenə də faciə ilə üzləşəcəklər. Ermənistan başnaziri hökumət iclasındakı çıxışında İlham Əliyevin bu sözləri ilə razılaşmayıb. Rusiya sülh məramlılarının Dağlıq Qarabağda qalmasına dair Azərbaycan prezidentinin şərhləri Azərbaycan, Ermənistan və Rusiya ölkə başçıları səviyyəsində qəbul olunmuş ən azı 3 bəyanatın kobud şəkildə pozulması deməkdir. Ötən həftə Ermənistan başnaziri Nikol Paşinyan Rus sülh məramlarının vaxtının 5 və ya 20 ilə uzadılmasını təklif etdiyini, amma bunun müsbət qarşılanmadığını açıqlayıb. O taylı, bu taylı Azərbaycan. Axşamın xeyir olsun. Artıq Cənubi Azərbaycanı da salamlayırıq. Əvvəl Cənubi Azərbaycan, Cənubi Azərbaycanlılar sözlərini işlətmirdik. İranın xətrinə dəyməmək üçün. İranda yaşayan Azərbaycan türkləri deyirdik, amma artıq Molla rejimi bizə qarşı o qədər təxribatlar elədi ki, biz də hər şey öz adı ilə adlandırmalıyıq. Bugün 2 saat əvvəl Azərbaycan Respublikasının Tehrandakı səfiri Əli Əlizadə İran Xarici İşlər Nazirliyinə çağırılıb və ona son vaxtlar Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin İrana qarşı sərgilədiyi mövqeyə görə və Bakı mediasının müdaxiləsi və hüdudsuz anti-İran təbliğatı ilə bağlı nota verilib. İran-Azərbaycan münasibətlərindəki davam edən soyuqluq bu həftə də səngiməyib. Hakimiyyətin nəzarət etdiyi telekanallar İranda yaşayan azərbaycanlılara xitabən materiallar yayıblar. İran mediası isə Azərbaycan hakimiyyətini birbaşa Prezident İlham Əliyevi tənqid edən yazılar, videolar paylaşıblar. Azərbaycan telekanallarında Cənubi Azərbaycanla birləşmək çağırışları səsləndiyi kimi, İranda da Naxçıvanın İrana birləşməsinə dair çağırışlar var. Hətta İranın Naxçıvani Xalq Hərəkatı adlanan qrupun özlərinin təbirincə İransevər Naxçıvan Xalqı adından İran rəsmilərinə müraciəti yayılıb. Müraciətdə İran hökuməti və rəhbərlərindən Naxçıvanın İran İslam Respublikasının bayrağı altına qəbul edilməsi və Naxçıvanda İran hərbi qüvvələrinin yerləşdirilməsi xahiş olunub. Azərbaycanın Dövlət Təhlükəsizliyi Xidməti bunu saxta və təxribat adlandırıb. Qurum Azərbaycana qarşı düşmən mövqedə dayanan məlum dairələr tərəfindən bu kimi məlumatların yayılmasını qəbul edilməz adlandırıb və baş verənlərin Azərbaycana qarşı məqsədyönlü şəkildə həyata keçirildiyini deyib. Bundan əvvəlsə bu qurum Azərbaycanda İran xüsusi xidmət orqanının nəzarəti altında yaradılmış qanunsuz silahlı birləşməni ifşa etdiyini açıqlayıb. İranın Kəşfiyyat Nazirliyi isə bunun ardından Şahçıraq terroru adlandırdığı hadisənin baş koordinatorunun Azərbaycan vətəndaşı olduğunu açıqlayıb. Bəs bu baş verənlər müharibəyə gətirib çıxara bilərmi? Bu barədə siyasi təhlilçi Fuad Şahbazovla danışmışam. Diplomatik münasibətlər kəsilməyəcək, çünki diplomatik münasibətlərin kəsilməsi üçün hələ bu baş verənlər çox azdır. Yəni kifayət böyük bir səbəb deyil diplomatik münasibətləri kəsmək üçün. Sadəcə diplomatik münasibətlərin səviyyəsi daha aşağı enə bilər.
regional əməkdaşlıq, daha öncəki regional əməkdaşlıq layihələri dondurula bilər və ya da daha arxa plana keçə bilər, müddətsiz, daha uzun bir müddət, yəni müddətsiz şəkildə. Amma bu, digər tərəfdən müharibə də gətirib çıxarmayacaq, çünki İranın hal-hazırdakı beynəlxalq sistemdəki statusu, onun vəziyyəti, daxili sosial-iqtisadi problemlər, iqtisadi problemlər, yəni İran üçün bu olduqca çətin və təlatümlü bir dövrdür. Yəni İran hal-hazırda bilir ki, daxili çaxnaşmalardan keçirirdi, çox ciddi sosial-siyasi problemlər var. Hələ mən digər məsələlər, demək, İran cənubundakı bu etnik kürtlərlə, etnik ərəblərlə olan problemləri sadalamıram. Bunlar kifayət qədər ciddi problemlərdir. Digər tərəfdən İran özü gözə bilir ki, artıq 2021-ci il Şuşa bəyannaməsi ilə Azərbaycan və Türkiyə rəsmi şəkildə hərbi alyans təşkil edirlər və bu bəyannamənin razı nəsəsən hər hansı bir hərbi təcavüz baş verərsə və hətta Azərbaycan sərhədlərinə qarşı, yəni beynəlxalq tanınmış sərhədlərinə qarşı avtomatik olaraq Türkiyə ordusu həmin bu münaqişəyə Azərbaycan tərəfindən qoşulmaq ixtiyarı var və Azərbaycanın demək, hərbi yolunu dəstəkləməyə hüquqi cəhətdən imkan verir bu bəyannamə. O iki qaldı, yəni dedim ki, müharibədən, ikinci Qarabağ müharibəsindən sonra Azərbaycan regionda güc balansını dəyişib deyə artıq İrana qarşı özünü daha rahat, daha sistematik bir şəkildə aparır. Çünki Azərbaycan açıq şəkildə mesaj verir ki, istər qonşu ölkələr, istərsə də digər qüvvələr, yəni digər regionda olmayan digər aktorlar Azərbaycana təzyiq yolu ilə hər hansı bir şey diktə edə bilməzlər. Çünki Azərbaycan yəni rəsmi bəyanat belədir ki, Azərbaycan müstəqil xarici siyasət yeridir və bütün qonşularla, eləcə də digər dövlətlərlə bərabər hüquqlu şəkildə əməkdaşlıq edir. Bu həftə bu qədər. Sağ olun.